Növbəti gənc xanəndəni səhnəyə dəvət edirik. Nərgiz Cabbarova oxuyur Şikəstəyi Fars təsnifi. Thank you.
Nərgiz Cabbarovanın ifasını eşitdik. Mələk xanım 8 bal, İlqar müəllim 8 bal təqdim etdi. Mənsu müəllim 9 bal, zəhmət olmasa saxlayaq, rejissorumuz təqdim edə bilsin. Fərqana xanım 8 bal təqdim edib, Sərdar müəllim 9 bal təqdim etdi. Zəhmət olmasa saxlayaq, hesablansın, təşəkkür edirəm. Arif müəllim, 9 bal təşəkkür edirik. Səkinə xanım 8 bal təqdim etdi, Nəzakət xanım 8 bal təqdim etdi, Teyyub müəllim 8 bal təqdim etdi. Hal-hazırda Nərgiz Cabbarovanın balları hesablanır. 75 balla qiymətləndirildi Nərgizin ifası. Təbrik edirik sizi. Gözləmə otağına yola salırıq.